Buraxılışımızı davam etdiririk. İstehlakçıların hüquqlarının pozulması faktına bu dəfə paytaxt ərazisindəki marketlərdən birində rast gəlinib. Qurdlanmış konfetləri müştəriyə satmaqla onun sağlamlığına böyük təhlükə yaradan mağaza sahibi ilə əməkdaşlarımız görüşüb. Bakıda qurdlu qənnadı məhsulları satılır. ANES-ə müraciət edən vətəndaşlardan biri paytaxtın Səbai rayonu ərazisində yerləşən marketdən aldığı şokoladlardan qurd çıxdığını bildirdi. Apardığımız çəkilişlər zamanı şahid olduq ki, şokoladların yararlılıq müddəti bitsə də, içərisində qurdlar əmələ gəlib. Bunun açıqlamasını öyrənmək üçün əlimizdəki qəbzlərlə şokolad alınan marketə üz tutdu. Dükan sahibinin olmadığını qeyd edən işçilər konfetlərin yerləşdiyi piştaxtaları göstərdi. Dünəndən alınan şokolad konfetlərindən hələ də var idi. Çəkilişimizi davam etdirdik. Deyirdi ki, adını təqdim etməyən bir nəfər bizə müdaxilə etdi. Siz zəhmət olmasa, sizsiz müdür buranın? Yox. Zəhmət olmasa, yaxınlaşın şokoladları göstərim sizə. Bilirəm, indi firmaya zəng eləmişik. Firmaya zəng, bir də üzr istəyirəm, burada kondisioner işləmir, yəqin ki, ondan da ola bilər. Siz bunun saxlama şəraitini yəni bilməlisiniz də. Kondisioner yanmır və ona görə belə bir hallar baş verir ki, şokoladın üstündə qurdlar var. Bizi dırnaqarası hörmətlə qarşılayan market sahibi mağazadakı bəzi konfetlərdə qurd olduğunu da təsdiqlədi. Konfet qurdu çıxıb, sən də konfet alıbsan 250 qram, 100 qram. Onu da firmiyə verir, ya özgə. Hə, bu konfetin içində qurd çıxıbdır. Hə, mən təsdiqləyirəm. Hə, sağ ol. İqtisadiyyat Nazirliyi yanında anti-inhisar siyasəti və istehlakçıların hüquqlarının müdafiəsi dövlət xidmətindən bildirildi ki, belə hallarla qarşılaşan istehlakçı dərhal 195-2 çağrı mərkəzi və ya 012-498-1501, 012-498-1504 telefon nömrələri ilə əlaqə saxlayaraq məlumat verə bilər. Şikayət obyekti və araşdırılacaq və təsdiqini taparsa, lazımi tədbirlər görüləcək. Standartlaşdırma Meteorologiya və Patent üzrə Dövlət Komitəsindən verilən məlumata görə, qənnadı məhsullarının qurdlu olmasına görə istehlakçının, distributorun yoxsa satış məntəqəsinin məsuliyyət daşıdığı araşdırılmalıdır. Qurumun mətbuat xidmətinin rəhbəri Fazil Talıblı dedi ki, məhsulun saxlanılması qaydalarına əməl edilməməsi də standartların pozulmasıdır və buna görə satıcını cəza gözləyir. Ümumiyyətlə, yay mövsümündə şokolad məhsullarını alarkən son dərəcə ehtiyatlı olmağınız tövsiyə olunur.